Əslində bu Avropa missiyasının fəaliyyəti Ermənistana açıq şəkildə dəstəkdir və Rusiyanın Ermənistandan çağırılmasına xidmət edən bir dəstək. Çünki Ermənistan dəfələrlə öz təhlükəsizlik məsələsini qaldırır və təhlükəsizlik üçün təminat istəyir. Avropa İttifaqı da bu təminatı Ermənistana vermək istəyir və Ermənistan Rusiyadan bir dəfəlik üzülsün, Rusiya ilə əlaqələrini kəssin. Bu problemlər, məncə, Avropa İttifaqının Ermənistana verdiyi dəstək Azərbaycan üçün bir o qədər problem yaratmayacaq. Çünki onların da əsas məqsədlərindən biri Cənubi Qafqazda sülhün və sabitliyin bərqərar olmasıdır. Çünki onlar Avropa İttifaqının və Qərbin yanaşması ilə Rusiyanın yanaşması arasında bir fərq var. Və Rusiya tarix boyu münaqişələr vasitəsilə öz maraqlarını gerçəkləşdirib Cənubi Qafqazda yerləşib, konfliktlər yaratmaqla, özü yaratdığı konfliktləri sonradan idarə etməklə. Amma Avropa İttifaqının missiyası biraz fərqlidir. Onlar sülh olmasının tərəfdarıdırlar və sülh olduqca güman edirlər ki, daha çox onların maraqları təmin oluna bilər. Çünki Ermənistan cəmiyyəti də, Ermənistan hökuməti də Avropaya inteqrasiyanın tərəfdarıdır. Azərbaycanın da demək olaraq ki, iqtisadi əlaqələri Avropa Birliyinə çox yüksəkdir. Avropanın ayrı-ayrı ölkələri ilə iqtisadi əlaqələri yüksək. Bugün Azərbaycanla ən çox münasibətləri korlanan Fransadır, Ermənistana açıq dəstək verdiyinə görə, qərəzli mövqeyinə görə. Amma Fransa ilə də Azərbaycanın iqtisadi əlaqələri çox yüksək səviyyədədir. Amma burada bir məsələ də var, Ənvər bəy. Avropa İttifaqı ölkələrinin əsas başçılarından deyək də, həmin ittifaqı yönləndirən biri Fransadır, digəri də Almaniyadır. Amma bunların arasında da rəqabəti biz görməyə başlayırıq. Hansı hadisə ilə? Hər iki ölkənin Azərbaycandakı səfirlərinin Qarabağa etdikləri bir səfərləri istərdim bir qədər xatırlayaq. Fransanın səfiri getdi Laçına, ancaq Almaniyanın da səfiri getdi Şuşaya. Yəni, bir növ sanki bir nüfuz göstərişi kimi etməyə çalışırlar ki, misal üçün, mən səndən sonra daha başqa bir yerə, başqa bir şəhərə getdim və bizim Azərbaycanla əlaqələrimiz, ünsiyyətimiz daha fərqli məcradadır, istiqamətdədir. Belə görür ki, düzdür, ittifaqın nümayəndələri deyil, ikisi də fərqli bir, ortaq bir mövqə sərgiləməyə çalışırlar. Ancaq, xüsusilə də az öncə sizin qeyd etdiyiniz iqtisadi məsələlərlə bağlı rəqabət başlayıb bu iki ölkə arasında. Bütün bunları nəzərə alsaq, təbii ki, Fransanın qərəzini nəzərə alsaq, Azərbaycanın ilkin seçəcəyi variant, elə düşünürəm ki, Almaniya olar. Yaxşı, bu iki ölkə arasında Cənubi Qafqazla, xüsusilə də Azərbaycanla bağlı gələcəkdə hansısa bir münasibətlərdə bir deyim, pisləşmə mümkün ola bilərmi? Ola bilər. Artıq bunun işarətləri görünür. Əslində, danışıqlarda Fransa vasitəçi idi müharibədən sonra ilkin illərdə. Fransanın vasitəsilə bir neçə görüş də keçirildi. Amma sonradan Fransanın qərəzli mövqeyi ilə Azərbaycan Fransanın vasitəçiliyindən birbaşa imtina etdi. Hətta Fransanın prezidentinin iştirak etdiyi görüşlərdə qatılmaqdan imtina etdi. Amma bundan sonra Almaniya təşəbbüsü ələ aldı. Sizin də qeyd etdiyiniz kimi, əslində Avropa İttifaqının yaranmasında əsas iştirak edən iki dövlət Fransa ilə Almaniyadır. Amma onların nə qədər müttəfiq olsalar da, hər bir ölkənin də öz maraqları var, iqtisadi maraqları var və həm də onlar bir-birinə daim rəqabət aparan iki ölkə. Məsələn, Fransadan hansısa bir müdaxilə görə bilərikmi buna görə, bundan əlaqədar? Məncə yox. Əslində, burada rəqabət açıq hiss olunur. Hətta siyasi baxımdan da Almaniya demək olar ki, Fransanı keçdi bu məsələdə və Almaniyanın çağırışı ilə iki dəfə həm dövlət başçıları görüşdülər, Münhendə həm də Xarici İşlər Nazirləri görüşdülər və hətta Fransadan fərqli olaraq Almaniya özü bu görüşlərdə iştirak etmədi. Sadəcə şərait yaratdı ki, görüşlər olsun. Və biz bilirik ki, Rusiya-Ukrayna müharibəsindən sonra da Almaniya daha çox iqtisadi baxımdan resurslardan, məsələn, qaz alırdı, elektrik enerjisi. Bu məsələlərdə Rusiyadan daha çox Almaniya yararlanırdı. Daha çox ziyan çəkən də Almaniyadır. Və bu baxımdan Almaniya Azərbaycanla müttəfiqliyini genişləndirmək və Azərbaycandan yararlanmaq onun maraqlarına uyğundur. Mən güman edirəm ki, bu məsələlərdə Almaniya Fransanı geridə qoyacaq. Və ikinci bir əsas məsələ, əvvəl heç bir ölkənin səfiri, hətta Amerika Birləşmiş Ştatlarının, Almaniyanın, Avropa ölkələrinin bir çoxu Şuşaya getməkdən imtina etmişdilər. Hətta Fransa öz səfirini geri çağırmışdı, amma yeni geri qaytardı, artıq indi səfər edirlər. Laçında da Fransanın bəri oldu, Almaniyanın, Amerika Birləşmiş Ştatlarının səfiri Şuşada oldu, indi Almaniyanın səfiri Şuşadadır. Bütün bunlar onu göstərir ki, Azərbaycan apardığı diplomatik uğurları bundan sonra da özünü göstərəcək, davam edəcək.